Beyrək Feyzullayev 30 aprel 1997-ci ildə Oğuz rayonu Başdaşağlı kəndi Malıq yaşayış sahəsində anadan olub. Beyrək 4 oktyabr 2020-ci ildə Füzuli Cəbrayıl istiqamətinə gedən gərgin döyüşlərdə qəhrəmancasına şəhidlik zirvəsini ucalıb və 5 oktyabr 2020-ci ildə Oğuz rayonu Başdaşağlı kənd qəbirstanlığında dəfn olunub. Döyüş yoldaşları deyir ki, son döyüşlərdə o 49 ermənini məhv edib. Başdaşağlı qəbirstanlığında toplaşan insanlar onun ruhuna dualar oxuyub. Məktəblilər, şeirlilər, nəğmələr səsləndiriblər. Bütün şəhidlərin ruhu sükutla yad olunub. Beyrək doğulanda xüsus səyinatlı idi. Yəni onu mən körpəliyini ilə xüsus səyinatlı kimi böyütmüşdüm. Mənim üç uşağım xüsus səyinatlı kimi döyüşlərdə iştirak edib. Onun uşaqlığı heç bax yadımdan çıxmır. Qurur duyuram. Təxri edirəm oğlum. Ölümündən sonra qəhrəman döyüşçü, ölkə prezidentinin müvafiq fərmanı ilə Azərbaycan bayrağı ordeni vətən uğrunda Cəbrayılın azad olunmasına görə, hərbi xidmətlərə görə, Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Rəhman Həkimzadə, Səid Əhmədov, İlgiz Abdurrahmanlı, Dünya TV.